sometimes called the technical. ABŞ'ın Energetika Naziri İran'la nüve müzakirelerinin iştirakçısı olup. Onun dediğine göre senet İran'ın gizli ve açık nüve obyektlerine girişe ve şeffaflığa yol açır. There will be inside eyes and ears. Burada ilk defa olarak İran'ın nüve obyektleri üzerinde her tərəfli nəzarət olacak. Supply chain is unprecedented. Moniz'in dediğine göre senet müxtəlif mərhələli daimi bir razılıq olacak. This is not an agreement for 10 years or 15 years or 20 years. Bu 10-15-20 illik bir razılıq deyil. Bu bütün sahələri əhatə edən daimi bir razılaşmadır. Əgər İran bu müddət ərzində etibar və etimad qazansa, onda məhdudiyyətlər tədricən yumşalmağa başlayacaq. Ağ Ev İrana qarşı sanksiyaların nə vaxt qaldırılacağı məsələsinin hələ müzakirə edildiyini bildirir. Ağ Evin sözçüsünün bildirdiyinə görə sanksiyaların legal strukturu saxlanılacaq. Belə ki, bu yalnız Konqres tərəfindən ləğv edilə bilər. If we detect that they are İran hökuməti plandan imtina etsə, o zaman sanksiyalar hər an qüvvəyə minə bilər. Konqresin bəzi respublikaçı nümayəndələri senata 60 gün ərzində yekun sənədin səsə qoyulmasını təklif edir. Ağ Evin sözçüsü deyib ki, İranla heç bir anlaşma əldə edilməsini istəməyən qanunvericilər artıq hərəkətə keçib. They're not saying this out of it. Onlar bir təsisat kimi öz nüfuzlarını müdafiə etməyə çalışmır. Onların məqsədi anlaşmanı məhv etməkdir. That's their goal. Ağ Ev prezidentin öz səlahiyyətləri çərçivəsində hərəkət etdiyini və hər bir qanun layihəsini səsə qoymaq Konqresin işi olduğunu bildirir. Prezident Obama isə İranla nüvə razılığının regionda sülhün təminat altına alınmasına bir imkan kimi qiymətləndirir. Vaşinqtondan Sevda Əliyeva, Amerikanın səsi. We are always confident.